Prezident İlham Əliyevin Kazanda Rusiya Federasiyasının Sberbank Publik Səhmdar Cəmiyyətinin Prezidenti İdarə Heyətinin sədri German Greff ilə görüşü olub. German Greff rəhbərlik etdiyi bankın həyata keçirdiyi işlər, o cümlədən bankın maliyyə sektoru ilə yanaşı, rəqəmsallaşma əlləri vasitəsilə səhiyyə, sosial, təhsil və digər sahələrlə bağlı fəaliyyəti barədə dövlətimizin başçısına ətraflı məlumat verdi. O, Azərbaycanın sürətli iqtisadi yüksəlişini və sosial inkişaf meyllərini xüsusi qeyd etdi. Görüşdə əməkdaşlıq imkanlarının müəyyənləşdirilməsi ilə bağlı fikir mübadiləsi aparıldı.